Böyük Qafqazın cənub ətəyində yerləşən Qəbələ ancaq coğrafi yox, həm də sosial mənada böyük zirvələr məkanıdır. Burada doğulan dahi şəxsiyyətlərdən Azərbaycanın elm, incəsənət, mədəniyyət, o cümlədən hərb sənəti sahəsində möhtəşəm zirvələr yaradan insanlar çoxdur. İsmail bəy Qutqaşınlı, İbrahim bəy Musabəyov, Umnisə xanım Musabəyova, Polad Həşimov. Əlbəttə, heç də onların hamısını sadalamaq fikrində deyilik. Çünki bu dəfə öz vaxtımızı həmin zirvələrdən ən möhtəşəminə, Professor Xalid Əlimirzəoğlu Əlimirzəyevə ayırmaq istəyirik. Filologiya elmləri doktoru Professor Xalid Əlimirzəoğlu Əlimirzəyev 1932-ci il 16 dekabr tarixində Qəbələnin Dağ Vüqarlı Qəmərvan kəndində doğulub. O, orta məktəbi rayonun Mirzəbəli kəndində bitirib. Sonra Bakı Dəmir Yol Texnikumuna daxil olub. 1951-ci ildə isə Bakı Dövlət Universitetinin Filologiya Fakültəsinə qəbul olunub və 1957-ci ildə həmin Ali Təhsil Müəssisəsini müvəffəqiyyətlə bitirərək Qəbələyə qayıdıb. Və bir müddət rayonun Hacallı kəndində pedaqoji fəaliyyət göstərib. Xalid Əlimirzəyev sonra yenidən Bakıya qayıdıb və 1964-cü ildə namizədlik, 1972-ci ildə isə doktorluq dissertasiyasını uğurla müdafiə edərək 1974-cü ildən Bakı Dövlət Universitetinin Azərbaycan Ədəbiyyatı Tarixi Kafedrasında elmi pedaqoji fəaliyyətə başlayıb. Xalid Əlimirzəyev 15 monoqrafiyanın, 500-dən artıq elmi məqalənin, o cümlədən bir neçə elmi və bədii kitabın müəllifidir. O, 1992-1993-cü illərdə Azərbaycan Respublikası Təhsil Nazirinin birinci müavini vəzifəsində çalışıb, 2003-cü ildə isə Amal Ziyalı Hərəkatının sədri seçilib. Xalid Əlimirzəyev 2016-cı ilin 30 yanvar tarixində vəfat edib və Qəbələdə dəfn olunub. Biz bura bir dahi şəxsiyyətin ölməz ruhunun işığı ilə gəlmişik. Bəli, söhbət Professor Xalid Əlimirzəyevdən gedir. Professor Xalid Əlimirzəyev təməli Qəmərvan kəndində olan Dağ Vüqarlı Qəbələnin Qəmərvan kəndində olan Azərbaycanın ən möhtəşəm elm zirvələrindən biridir. Biz bugün həmin zirvəyə 90 ilin məsafəsindən baxacaq. Əlbəttə, bu tədbirlə bağlı, daha doğrusu anımla bağlı böyük tədbir Qəbələ Mədəniyyət Mərkəzində keçiriləcək. Amma hal-hazırda biz onun məzarı başında övladı ilə həmsöhbətik. Özü təqdim edin, zəhmət olmasa. Rəfayət Əlimirzəyevə, Xalid müəllimin böyük qızıyam mən. Bəli. Bax, bu məzar başında Xalid müəllimin son mənzili ətrafında hansı hissləri keçirirsiniz bir övlad olaraq? Əlbəttə ki, bir övlad kimi ata istisi ağırdı. Söhbət təkcə atadan yox, Azərbaycan elminin, marifinin, incəsənətinin inkişafında böyük xidmətləri olmuş bir ziyalıdan gedir. Və Xalid müəllimin böyüklüyü, onun bir vətəndaşlığı, vətəndaş ziyalı kimi böyüklüyü ondan ibarət ki, o son dərəcə vətəninə, xalqına, elinə, obasına bağlı insan idi. Və onun özünün vəsiyyəti ilə biz özü vəsiyyət eləmişdi ki, mən Qəbələ torpağında İsmail bəy Qutqaşınlının uyuduğu bir torpaqda dəfn edərsi. Və əlbəttə ki, atamın bu vəsiyyəti bir çox məna daşır. Həm onun bir vətəndaş kimi elinə, obasına bağlılığı, həm də o bir daha bizi də, evlatlarını da bu torpağa bağladı. Bizim həmişə gələcəyimiz, ziyarət edəcəyimiz bir müqəddəs yer var. O da bizim atamızın, bax, bugün burada dayandığımız yerdir. Müzik
Qeyd edək ki, Qəbələ Mədəniyyət Mərkəzində Profesor Xalid Əlimirzəoğlu Əlimirzəyevin anadan olmasının 90 illiyi münasibəti ilə mədəni kütləvi tədbir keçirilib. Mədəniyyət Mərkəzinin akt zalında gerçəkləşdirilən tədbirdə alimin övladları, yaxın qohumları, Nizami Gəncəvi adına Ədəbiyyat İnstitutunun əməkdaşları, Qəbələnin Səsi Ədəbi Məclisinin və Qəbələ Yazarları İctimai Ədəbi Birliyinin üzvləri, habelə İsmailli Yazarları İctimai Ədəbi Birliyinin üzvləri, Bakı şəhərindən, o cümlədən qonşu Oğuz rayonundan gəlmiş qonaqlar, media və yerli ictimaiyyət nümayəndələri iştirak ediblər. Öncə şəhidlərin xatirəsinə ehtiram əlaməti olaraq bir dəqiqəlik sükut elan edilib. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. Ardınca tədbirin aparıcısı, bədii qiraətçi və şair Vaqif Yaqıboğlu tədbir iştirakçılarına Qəbələnin ziyalı potensialı və məşhur şəxsiyyətləri barədə məlumat verərək Professor Xalid Əlimirzəyevi onlardan biri kimi səciyyələndirib. Sonra söz filoloq üzrə fəlsəfə doktoru Ədalət Tahirzadəyə verdi. O öz çıxışında yubilyarın əmisi, tarixçi alim Xəlil Əlimirzəyev və Professor Xalid Əlimirzəyevlə bağlı öz xatirələrini danışıb. Həmçinin onların hər ikisini vətənpərvər insanlar kimi səciyyələndirib. Millətimizin, xalqımızın bir sözü var. Ot kökün üstündə bitir. Ümumiyyətlə, görkəmli şəxsiyyətlər elə-belədən yetişmirlər. Onlar hansısa bir mümbit mühitdən çıxırlar və yetişirlər. Xalil müəllim universitetin, Azərbaycan Dövlət Universitetinin ən hörmətli alimlərindən idi. Ardınca Qəbələ Ağsaqqallar Şurası İdarə Heyətinin üzvü, Azərbaycan Respublikasının əməkdar müəllimi Fərman Əzizli çıxış eləyib. O öz çıxışını Xalid Əlimirzəyevin həyat və fəaliyyəti haqqında məlumatlar üzərində qurub və əməkdar jurnalist Rüstəm Rüstəmovun tədbir iştirakçılarına ünvanladığı teleqram oxuyub. Bu yurdet təşkilində yurdeyin əməyi olan, lakin hər bir minnətdarlığını bildirirəm. Hər birinə bu gün Xalid müəllimin ruhu şad olduğu gündür. Sonra Qəbələnin Səsi Ədəbi Məclisinin üzvü Şəhla Xəlilqızı çıxış eləyərək Xalid Əlimirzəyev kimi bir ədəbiyyatşünas alimin öz həmyerlisi olmasından böyük qürur duyduğunu bildirib, həmçinin üzvü olduğu Ədəbi Məclisin təşkilatı məsələlərinə dair müəyyən təfərrüatlara toxunub. Ardınca söz tədqiqatçı alim Abid Tahirliyə verilib. O öz çıxışında Professor Xalid Əlimirzəyevin şəxsiyyətini səciyyələndirib. O cümlədən elmi tədqiqatlarının mövzu və ideya xüsusiyyətlərindən bəhs edib. Mən universitetdə oqəndə mənə dərsdirsə də çox böyük qürür siz keçirəm. Şərəf durur ki, belə bir adam universitetdə dərsdir. Universitetdə o şərəf gəlir. Universitetdə o adamlar şərləndirir əslində başqa olan universitetdə. Mən başqa bir şey demək istəmirəm, amma o dövrün nəhənglərini yazalım. Bax, o insanlar o universitetdə şərək edirlər. Sonra tədbirin aparıcısı Vaqif Yaqıboğlu, şəhid atası Cəlil Xeyirbəyi ilin vətənpərvər şairi kimi təqdim eləyərək kürsüyə dəvət eləyib və o, Xalid Əlimirzəyevə aid yazdığı şeir oxuyub. Ardınca Qəbələ Yazarları İctimai Ədəbi Birliyinin üzvü Ziniyyət Tahirli çıxış eləyərək müəllifə olduğu Qəbələ Alimləri telelayihəsində Xalid Əlimirzəyev haqqında hazırladığı veriliş barədə danışıb və Qəbələ Televiziyasının rəhbərliyinə, o cümlədən əməkdaş heyətinə təşəkkür edib.
Görkemli Ardın, Azerbaycan Maarif ve Medeniyetinin, Edebi Tənqidinin, Filologiya Elminin inkişafında əvvəlsiz xidmətləri olan ve bir şünas adlı Farid Əl-Müzeyib, yazdığı sənsiz hesabsız əsərlərinə baxmayaraq, o ailəsinin özünün ən büyük əsəri hesab edildi. Sonra Nizami adına Ədəbiyyat İnstitutunun aparıcı elmi işçisi Qürbət Mirzazadə çıxış eləyib. O öz çıxışında Professor Xalid Əlmirzeyevin yüksək elmi və pedagoji keyfiyyətlərindən bəhs eləyib. Mirzəcəli sevməyində də, Mirzəcəli təbliğ adıydı, seçməkdə də bir tanımadığını var. Mirzəcəli mənim bu mövzuları seçirdi və bu itirazımda qarşılanıb ki, Mirzəcəlidən çox yazılır. Hər dəfə Mirzəcəlidə müracaq olunur. Ancaq Mirzəcəli mənim deyib ki, Mirzəcəlidən nə qədər yazılır, yazılsın, yenə də azdır. Ardınca İsmailli Yazarları İctimai Ədəb Birliyinin üzvü şair Əvəz Küskün çıxış eləyib. O, öz çıxışı zamanı Professor Xalid Əlmirzeyevlə bağlı xatirələrini yada salıb və İsmailinin Buynuz kəndində şair Musa Yaqubun evində keçirilmiş görüşün məzəli epizodlarını söylüyüb. Görüşüm Xalid Məlimdən, dedim, qabaqşağı da götürüm, gətirin. Getdim, pardosa gördüm, sürmüyən, qabaqşağı da. Düzgün daş dolun üstüne, orada daş doldu. Daşdan kaya parçası da yani bir metreye kadar iri. Doğdu ona, böyle birinci de dedim ki, bana bir dil kabiliyatım çok da ki şiir yazıram. Nasıl da yazıram, anıza danışma kabiliyatım yok. Sonra Professor Xalid Əlimirzeyevin qızı, filologiya üzrə fəlsəfə doktoru Rəfayət Əlimirzeyeva çıxış eləyib. O, əvvəlcə bütün tədbir iştirakçılarına minnətdarlıq eləyib. Sonra isə atasının yolunu davam etdirərək, ədəbiyyatşünas alim olmasından böyük mənəvi zövq aldığını bildirib. Qeyd edək ki, tədbir zamanı Rəfayət Əlimirzeyevanın müəllif olduğu Zirvəyə doğru kitabı da auditoriyaya təqdim edilib. Azərbaycanın bütövlüyü uğrunda 44 günlük müharibədə şəhid olmuş şəhid balalarımızın xatirəsini almaqla Azərbaycan Respublikasının himninin səslənməsi inanın mənə çox böyük bir qürur hissiyatı. Və mən düşünürəm ki, xalqına, vətəninə təmənnasız xidmət edən bütün ömrünü, fəaliyyətini müstəqil, azad, demokratik, suveren Azərbaycanımızı və Azərbaycanın bütövlüyü, ərazi bütövlüyünə həsr edilmiş böyük ziyalıya, vətəndaş alimə, Xalid Əlmirzeyevin ruhuna bu çox böyük bir ehtiram, çox böyük bir hörmətdir. Çıxışlardan sonra Professor Xalid Əlmirzeyevə həsr olunmuş film göstərilib. Məsələn, Məhməd Arif, ondan sonra Məhməd Şəfər, Şəfər Xəndan, Mircalan Məhməd, mən də çalışmışam ki, imkan daxilində mümkün qədər olaraq oxuyaq və o borcu, o tədris borcunu, maarifləndirmə borcunu, gənclərlə işləmək borcunu dərək etməni edir. Sonda Yubliyarın oğlu İlqar Əlmirzeyev tədbir təşkilatçılarına və iştirakçılarına Əlmirzeyevlər ailəsi adından təşəkkür eləyib. Mədəniyyət sarayının əməkdaşları bəlinin hamısına öz adından, qohum əqrəbalar adından, ailəmiz adından və şəxsən Əlmirzeyevlər soyadı adından dərin təşəkkür və minnətdarlığı. Sərraf Əfəndiyev, Mehdi Abbasov, Qəbələ TV.